Salam. <coughs> Bu videomuzda funksiyalar dərsin izah eləyəcəm. Təbii ki, funksiyalar dərsinə birinci test topluda da xətti funksiyadan, xətti funksiyadan başlayırıq. Xətti funksiyanı izah eləyəcəm və onun əditsalları göstərəcəm. Xətti funksiya y = kx + b şəklində olan funksiyalardır. Nümunə üçün y = x + 5 y = 1/2x - 3/2 və s. və yəni bunlar xəttdir, funksiyadır. K-nın yerində, məsələn, burada K-nı tapmaq istəsəzsə K 1-dir, B də 5-dir. Burada K-nı tapmaq istəsəzsə K 1/2, B -3/2-dir. Xətti funksiyada qrafikin qurmaq tələb olunsaq f funksiyanın qrafikini qurmaq 2 nöqtəni tapmaq kifayət eləyir. Biri o y oxunu kəsdiyi nöqtədir. O y oxunu kəsir 0 B nöqtəsində. Həmin bu nöqtə x-i 0-dır, y-i B-dir. Yəni bu B-dən söhbət gedir. O x oxunu kəsirsə, kəsir -B/k və 0 nöqtəsində. Yəni qeyd eləyirəm, əgər soruşsa sizdən o y oxunun kəsdiyi nöqtə di yazırsız 0 x x 0 olacaq y-nin də yerinə b. Ox oxun kəsdiyi nöqtə -b bölünsün k və 0. Belə burda indi bunlara aid nümunələr, misal nümunələri göstərəcəm. Tutaq ki y = 2.5x + 5. Qrafikin qurmağa çalışacağam. 0 B nöqtəsi OY oxunun kəsir 0 B nöqtəsində. 0 B nöqtəsi burada B5 olduğu üçün x0 y5. Buranı qeyd edirik. Bu nöqtə olur 05 nöqtəsi. Bir də OX oxu ilə kəsdiyi nöqtəni tapmaq üçün B-ni K-ya bölürük. Yəni -B/K-nı böl tapırsınız. Bu da B5-dir, gördünüz kimi. K də 2.5-dir. 5-i də 2.5-ə böləndə bu da -2 -2n x oxu oxu üzərində tapırsınız. Tutaq ki, bura -2-dir. Sonra bu iki nöqtəni birləşdirirsiniz, uzadırsınız. Olur bunun qrafiki. Və soruşsa ki, hansı rüblərdən keçir? 1-ci, 2-ci və 3-cü rüblərdən keçir bu funksiyanın qrafiki. Bir neçə nümunələr göstərəcəm bu. Funksiya aid bir dənə y = y bərabərdir. -2x + 5 bunun qrafikin quraq əvvəlcə o y oxunu kəsdiyi nöqtən soruşsa yazırsız x-in yerinə 0 y 5 o x oxunu nöqtəni kəsdiyi o x oxun kəsdiyi nöqtə 5-i bölürsüz -2-yə Mü müsbət əkskərinə yazırsız bura 2.5 0 nöqtəsi o x oxunun kəsdiyi nöqtədir koordinat oxunda o y oxun kəsdiyi nöqtə 0 5 nöqtəsidir. x 0 y 5. O x oxun kəsdiyi nöqtə 2.5 0. Həmin bu nöqtələri düz xətləri birləşdirərək olur bu funksiyanın qrafiki. Hansı rüblərdən keçir? 1-ci, 2-ci və 4-cü rüblərdən keçir. Deməli, gördünüz kimi bayaqki qrafikdə bayaqçı qrafikə gətirəm. K x-in əmsalı, k bucaq əmsalı deyirlər buna. Müsbət idi, yəni 2.5. Funksiyanın qrafiki 1-ci 3-cü rüb istiqamətinə keçdi. Yəni bura iti bucaq oldu. Alfa iti bucaq oldu. Burada isə k mənfi olduğu üçün ox oxun müsbət istiqaməti ilə kəsişdirir. Kör bucaq oldu. Deməli y = kx + b funksiyasında k > 0 olduqda funksiyanın qrafiki ox oxunun müsbət istiqaməti ilə funksiyanın qrafiki ox oxunun müsbət istiqaməti ilə iti bucaq əmələ gətirəcək. k < 0 olduqda isə funksiyanın qrafiki ox oxunun müsbət istiqaməti ilə kör bucaq əmələ gətirəcək. Bunu yadda saxlayın. Funksiyaların hər şeydən əvvəl əslində təyin oblastı və qiymətlər oblastını tapmaq lazımdır. Təyin oblastı x-in argumentinin ala biləcəyi qiymətlərdir. Qiymətlər oblası isə y-nin ala biləcəyi qiymətlərdir. Yəni y = kx + b xətti funksiyasında həm təyin oblasıdır, yəni x-in ala biləcəyi qiymətlər mənfi sonsuzluqdan müsbət sonsluğa, yəni bütün qiymətləri ala bilər, çünki bütün qiymətlərində bunun mənası var. Qiymətlər oblası isə, yəni y-nin ala biləcəyi qiymətlər də elə mənfi sonsuzluqdan müsbət sonsluqdur həm ə, istənilən funksiya kx+b şəklində olan funksiyanın təyin oblastı da qiymətlər oblasti da mənfus sudan müsbət sonsluğa qədərdir. Məsəl üçün Yaqubovdan bir misal götürürəm, təyin oblastı tapmağa aid y= kök x-in 3 bölünsün 2. Bu biraz fərqli şəkildə verilsə də bu da xətti funksiyadır. 2 dənə kəsirlər ayrı-ayrı bölsək yuxarıdakı ifadələri məxrəcə Kökətdə 2-ni 2-yə bölsək, kökətdə 2 bölünsün 2x - 3 bölünsün 2. K gördüyünüz kimi kökətdə 2/2-dir, b də -2, 3-dür. Bunu da təyin oblastı məhdusunsuzluqdan müsbət sonsuzluq olacaq. Qiymət tərb oblastı da həmsinə. Qrafik qurmağı dedim. Sora Yaqubovda 980-də belə bir misal var, hansı rüblərdən keçir? y = -5x - 3 ün hansı ədədlərdən keçdiyini aydınlaşdıraq. Qrafikin qurmaq üçün ə, bizə lazım olan şeylər var. -3-ü baxıram burada -3-ü görürəmsə, deməli y oxu üzərində -3-ü qeyd eləyirəm. Bu nöqtəni -3-ü bura yazıram. Və -b/k-nı tapmaq üçün -b-nin yerinə -3, k-nın yerinə -5 buda 5d3 eləyir. Yəni 0.6. X oxu üzərində də 0.6-nı qeyd elədim. Biz istə -0.6. Bu 3 dənə mənfi olanda mənfi 0.6. Və bu iki nöqtəni birləşdirəndən sonra olur onun qrafiki. Və gördüyünüz kimi 2-ci, 3-cü və 4-cü rüblərdən keçir və fikirlərin kəmənfi olduğu üçün bura nə olacaq? korbuzaq oldu. Bu qraf rüblərdən hansı rüblərdən keçir tapmaq üçün qrafikini qurmalısınız. Müxtəlif suallara cavab verən misalları həll eləyək. Məsəl üçün y = 5x + 2 funksiyasının belə bir sual verilir ki, koordinat oxları ilə koordinat oxları ilə kəsişmə nöqtələrini tapın. Kəsişmə nöqtələrini tap. Mən demişdim ki, qaydanı bir də xatırlayaq. Ox oxu ilə kəsişmə nöqtəsi -b/k sıfır nöqtəsidir. Oy oxu ilə kəsişmə nöqtəsi 0, b nöqtəsidir. Ona görə əvvəlcə bir dənə -b/k-nı tapaq. Mənfi -b burada 2-dir k 5-dir. Bu da -0.4 eləyir. Deməli, ox oxun kəsdiyi nöqtə -0.4 0-dır. Oy oxun kəsdiyi nöqtə 0 b nöqtəsi b də burada 2-dir. Assalam. Koordinat oxları ilə kəsişmə nöqtəsi və ya hətta sualda verə bilər. Koordinat oxu ilə kəsişmə nöqtəsi, absis oxu ilə kəsişmə nöqtəsi. Bunları ayrı-ayrı ayrı da verə bilər. Biraz da qrafiklə üzə, qrafik üzərində işləyəcəyik. Belə bir qrafik verib, xətti funksiyan qrafiki, bizə deyir ki, k və b-nin işarəsini təyin edin. k və b-nin. k-nın işarəsini demişdim ki, burdakı bucağa görə təyin edirsiniz. Deməli bu funksiyanın qrafiki ox oxunun müsbət istiqaməti ilə sağ tərəfə, yəni kör bucağa mələ gətirdiyinə görə kör bucaqda k mənfi olur. Bu nöqtə də y-in hansı hissəsinə düşür? Mənfi hissəsinə. Deməli y-i də mənfidə kəsibsə, b də mənfi olur. Misal üçün başqa bir qrafikdə əgər belə veribsə, bu nöqtə gördüyünüz kimi y-nin müsbət hissəsi olduğuna görə b müsbətdir. Burada iti bucaq olduğuna görə k da müsbətdir. Burada həm b, həm də k müsbətdir. Əgər burada kör bucaq olsaydı k mənfi olacaq idi. Deməli k və b-nin işarələrini təyin eləməkdə dedim. Burada isə Bu nöqtəni və bu nöqtəni verib, bizə deyir K-nı və B-nin özünü tapın. Dartıq işarəsini soruşmur, özünü tapacayıq. B burdan görsənir. Bu nöqtə B nöqtəsi olduğu üçün B 2-dir. K-nı tapmaq üçün burdan istifadə eləyəcəm. Bu nöqtəni necə tapırdıq? O x oxun kəsdiyi nöqtəni -b/k ilə tapırdıq. -b/k-nı bərabərləşdirisiz -5-ə. Hər iki tərəfi -1-ə vurduqda mənfilər gedir. B2 olduğu üçün 2/k = 5. k-nı tapmaq üçün 2-ni 5-ə böləcəyik. 0.4. k-nı da tapdıq. Görürsünüz ki, -1 b-nı buna bərabər elədik. Bu nöqtədə b nöqtəsidir. k və b-ni tapdıq. Bir də nə göstərəcəm. Grafik quraq. Buranı -3 buranı -2 verir. Artıq b-ni o saat tapırıq. Görürsünüz kimi b burada oy oxun kəsiği nöqtədir, -2-dir. k-nı tapmaq üçün bu nöqtəni -1b-nı həmin bu -3-ə bərabər eləyirik. Burdan b-nin yerinə hər iki tərəfi -1-ə vuranda mənfi lər itir, b-nin yerinə -2-ni yazırıq. k = -3 mənfi k bərabərdir mənfi -3 k da bərabərdir -2-3-ə böləndə 3/2 eləyir. Artıq k-nı da tapdıq, b-nı da tapdıq. Xətt funksiyalara aid bir çox misalların, misal növlərinə Yaqubovda olan misallardan növbəti videolarımızda izah eləyib çatacam.